Təbii ki, Qarabağ çətin vəziyyətdədir və istənilən variantı hazırdır. Lakin Rusiya indiki vəziyyətdə Qarabağı ilhaq edə bilməz. Biz indi belə bir məsuliyyəti öz üzərimizə götürə bilmərik. Çünki bu, Azərbaycan və Türkiyə ilə birbaşa qarşı durma deməkdir. Axı biz Ermənistandan tələb etmirik ki, Ukrayna ilə münaqişədə bizim tərəfimizdə çıxış etsin. Axaras xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının MDB ölkələri ilə İş Komitəsinin sədr müavini Ermən Pərəz Konstantin Zatulin erməni jurnalistin Qarabağ Rusiyaya ilhaq edilə bilərmi sualını şərh edərkən deyib. Biz həm Qarabağda, həm də Ermənistan sərhədlərində rolumuzun fərqindəyik. Ancaq mənə elə gəlir ki, Ermənistan ilk növbədə öz daxilində məsələləri həll etməlidir. Son vaxtlar Pelosinin səfəri və müxtəlif görüşlərlə bağlı səs-küy yaranıb. Biz buna etiraz etmirik. Başa düşürük ki, Ermənistan təhlükəsizliyini təmin etmək üçün hansısa variantlar axtarır. Lakin ümid edirik ki, İrəvan Rusiya ilə sıx əlaqəni saxlayacaq qədər ağıllı olacaq deyə o bildirib.